Bugünə baxırsınız və biz buraxılışımızı davam etdiririk. Təhsil Nazirliyi və Asan Xidmətin Asan Peşə layihəsi çərçivəsində 1056 məzun ilk peşə ixtisas təhsili müəssisələrində qeydiyyatdan keçib. Bakı və Gəncədə fəaliyyət göstərən Asan Xidmət mərkəzlərində aparılan qeydiyyatın nəticələri avqustun 26-sında açıqlanacaq. Qatar sürücülüyü peşəsi üzrə təhsil almaq istəyən İsrail Qurbanlı 11-ci sinif məzunudur. Asan peşə layihəsi çərçivəsində sənədlərini qeydiyyatdan keçirməyə gələn İsrail prosesin çox asan olduğunu deyir. Heç bir çətinlik yoxdur. Yəni 5 dəqiqəcə qurtarıb gedir. Elə müəllimlərimiz də köməklik edirlər. Onların sayısı asanca qurtarıb gedir. Qeydiyyatdan keçmək üçün şəxsiyyət vəsiqəsi ilə yanaşı 9-cu sinif məzunlarından şəhadətnamə, 11-ci sinifi bitirənlərdən isə attestat tələb olunur. Sənədlər qaydasındadırsa, məzunun özü olmadan da proses reallaşdırıla bilər. Kompüter dizayner seçdi, kompüter ustası seçdi. Ondan başqa bir iki nömrələr yazdım da, inşallah yəqin ki, yaxşı olar. 2016-2017-ci tədris ili üzrə Bakı və Gəncədə ümumilikdə 32 ilk peşə ixtisas təhsili müəssisəsinə şagird qəbulu həyata keçiriləcək. Qeydiyyat yalnız dövlət sifarişli müəyyən olunan təhsil müəssisələrinə aparılır. Bizim 1056 şagirdimizin artıq müraciəti Asan Xidmət Mərkəzləri vasitəsilə qeydə alınmışdır. Qeyd etdiyim kimi, prosesin özü birbaşa olaraq Asan Xidmət Mərkəzlərinin özünə xidmət cüşələri vasitəsilə asan könlərinin iştirakı ilə həyata keçirilir. Proqram əsasında şagirdlərin istəyinə uyğun olaraq və belə deyə, valideynlərlə bircə özlərini razılaşdırdığı qərar əsasında özləri seçim prosesini həyata keçirir. İlk peşə ixtisas təhsili almaq istəyənlərin asan peşə layihəsi pilot olaraq Bakı və Gəncədən başlasa da, gələcəkdə digər rayon və şəhərləri də əhatə edəcək. Beləliklə, İsrail Qurbanlı kimi bir çox gəncin işi asanlaşacaq. Ayşə İsazadə, Fərid Əlizadə, Bakı.